Efirdə Telegraf.com'un 15.00'a olan xəbər buraxılışıdır. Günün bu saata olan mühüm xəbərlərini təqdim edirik. Ermənistan dövlət sərhədində yenidən təxribatlar törətdi. Paşinyan növbəti dəfə hiləyə əl atdı. Zakir Həsənov Hulusi Akar'la danışdı. Fələstin Rusiyanın təklifini qəbul etdi. 3 erməni əskər öldürüldü. Videomuza keçməzdən öncə kanala abunə olmağı unutmayın. Sizin dəstəyiniz bizim üçün önəmlidir. Ermənistan Silahlı Qüvvələrinin bölmələri yanvarın 11-i gecə saat 23:20-dən 12-si səhər saat 05:10-a dək Basarkeçər rayonunun Yuxarı Şorcaq yaşayış məntəqəsində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Zəylik, Yillicə, eləcə də Şəmşəddin rayonunun Çinarlı, Muğancıq kəndləri istiqamətində yerləşən mövqelərindən Tovuz rayonunun Muncuqlu, Ağbulaq, Qoşa, Köxanəbi və Əsrik Cırdaxan yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini atıcı silahlar və iri çaplı pulemyotlardan fasilələrlə atəşə tutub. Bu barədə Telegraf.com-a Müdafiə Nazirliyindən məlumat verilib. Ermənistanın xüsusi səbəb olmadan və müvafiq üçtərəfli bəyanatlarla üzərinə götürdüyü öhdəliklərini pozaraq, iki dövlətin sərhədi boyunca vəziyyəti gərginləşdirməsi məqsədyönlü hərbi təxribat və hərbi avanturadır. Bütün hallarda Azərbaycan ordusunun bölmələri tərəfindən qarşı tərəfə adekvat və mütənasib cavab verilib. Azərbaycan ordusunun sıralarında şəxsi heyət və hərbi texnika baxımından itki olmayıb. Hazırda qeyd olunan istiqamətlərdə nisbi sakitlikdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır. Ermənistan tərəfindən iki ölkənin dövlət sərhədi boyunca qəsdən vəziyyətin yenidən gərginləşdirilməsi cəhdlərinin təkrarlana biləcəyini istisna etməyərək, Azərbaycan ordusunun bölmələri gücləndirilmiş rejimdə ölkəmizin suveren ərazilərini və sərhədlərinin təhlükəsizliyini qoruyur. Ermənistan ordusu təxribata əl atdı. Kəlbəcər istiqamətində hərbçimiz şəhid oldu. Cavab atəşi ilə Ermənistan ordusunun iki postu darmadağın edildi. Xeyli itkisi var. Ermənistan rəhbərliyi cəmiyyətini qorxutmamaq üçün itkilərinin sayını hissə-hissə yayımlayır. Bunu politolog Elxan Şahinoğlu deyib, onun sözlərinə görə sonuncu dəfə oxşar insident ötən ilin noyabrın əvvəlində qeydə alınmış, hər iki tərəf itki vermişdi. Elxan Şahinoğlu hesab edir ki, Ermənistan hakimiyyətinin sərhəddə təxribatları artırmaqda başqa məqsəd də var. Qazaxıstandakı hadisələrdən həvəslənərək kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını oyuna cəlb etmək istəyirlər. Stat. Ermənistan təxribatlarla təşkilatın nəbzini yoxlayır. Bundan sonra bizə kömək edin şəklində müraciətləri istisna deyil. Ancaq bu nəbz yoxlaması baş nazir Nikol Paşinyana baha başa gələ bilər. Azərbaycan ordusu təxribata cavab olaraq Ermənistanın iki postunu dağıtdı və göstərdi ki, Ermənistanın dostlarının kimliyinə nasılı olmayaraq, bundan sonra da təxribatlarını artıqlamasıyla cavab veriləcək. Rusiya və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı İrəvanın yalvarışlarına reaksiya verməyəcək isə, erməni cəmiyyəti və müxalifət baş nazir Nikol Paşinyandan soruşacaq. Bəs Rusiya və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı bizə niyə dəstək vermir? Yanvarın 12-sində Azərbaycanın Müdafiə Naziri General Polkovnik Zakir Həsənovla Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar arasında telefon danışığı olub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Hulusi Akar Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində yanvarın 11-i Ermənistan Silahlı Qüvvələrinin törətdiyi təxribat nəticəsində hərbi qulluqçumuzun şəhid olması ilə bağlı başsağlığı verib. O, Hulusi Akar Türkiyə Silahlı Qüvvələrinin hər zaman olduğu kimi bu gün də haqq savaşında Azərbaycanın yanında olduğunu bildirib. Həmas-Fələstin danışıqları üçün Rusiyadan dəvət aldıqlarını və Fələstin xalqının güzəştə getməmək və həqiqi siyasi iştirak şərti ilə dialogda iştirak edəcəklərini açıqlayıb. Bu barədə Həmas hərəkatının beynəlxalq əlaqələr üzrə məsul şəxsi Musa Əbu Mərzuq açıqlama verib. O, Rusiyadan barışıq danışıqlarında iştirak etmək üçün dəvət aldıqlarını bildirib. Əbu Mərzuq, hərəkatın Fələstinin milli birliyi və dincliyi üçün heç bir dəvəti rədd etmədiyini deyib. Onun sözlərinə görə, bu dəvətdə iştirakın yeganə şərti Fələstin xalqının maraqlarından heç bir güzəştə getməmək və real siyasi iştirakın təmin olunmasıdır. Dünən Ermənistan ordusunun Kəlbəcər istiqamətində həyata keçirdiyi təxribatın qarşısı alınarkən, erməni tərəfindən 2 deyil, 3 əsgər itkisi qeydə alınıb. Ermənistan Müdafiə Nazirliyi bildirib ki, 2002-ci il təvəllüdlü əsgər Vaqan Vaçaqanoviçin də cəsədi aşkar edilib. Xatırladaq ki, erməni təxribatı zamanı Artur Artemoviç Mxitaryan və kiçik serjant Rudik Qaribyanın həlak olması barədə erməni tərəfi rəsmi xəbər yaymışdı.
Videomuzu beğendinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.